Azərbaycanın səsində gərgin mübarizə davam edir. Komandasındakı ifaçılar üçün həyəcan keçirən münsiflər kimi tənqid, kimi tərif edəcəklər. Bu sözü demək istəmirəm. Hamımız eyni fikirdə ola bilmərik. Allah sizə səbir versin. Qalib olmaq arzusunda olan iştirakçılardan kim yarışmanı tərk edəcək? Azərbaycanın səsini izləmək üçün sabah 00:30-da ATV-yə baxın. Baş sponsor Darinkam.